Mənim adım Müslümdür. 8 yaşıma qədər babam və bibim gəlirlə birlikdə yaşamışıq. Nənəm və babam bibim uşaqlarını çox istəyirdilər. Bizi isə döyürdülər. Biz bunlardan bezib başqa bir evə köçdük. Amma orada atam anamı döyür, evdən qovurdu. Biz atamdan anamızı döyməməsini istəyəndə bizi də döyürdü. Biz bir gün atamızın üçümüzü də öldürəcəyindən qorxub, anam, qardaşım və məni götürüb evdən çıxdı. Biz həmişə istəkli olan atamızı görmək istəmirik. Mən istərdim ki, atam çox yaxşı bir insan olsun, bizimlə bir yerdə yaşasın, anamla mehriban davransın və qəşəng evimiz olsun. Mən də bütün uşaqlar kimi xoşbəxt olmaq və atamla yaşamaq istərdim.